İran prezidenti İbrahim Rəisin istifadə etdiyi və 19 mayda qəzaya uğrayan helikopter 30 yaşlı Bell 212-dir. Səsləmə xəbər verir ki, bu barədə Stratcom məlumat yayıb. Bildirilir ki, helikopter 1994-cü ildə istehsal olunub. Qeydiyyat nömrəsi 629-07, istehsalçı seriya nömrəsi isə 35071-dir. Helikopter yalnız vizual uçuş üçün sertifikatlaşdırılıb və 6 sərnişin daşıya bilir. Onun ehtiyat hissələri sanksiyalar altındadır və helikopterə texniki xidmət istehsalçı tərəfindən dayandırılıb deyə məlumatda bildirilir. Vurğulanıb ki, helikopterin elektrik təchizatı güclü deyil. Eyni zamanda turboşaftın kollektiv reaksiyası dəyişən relyef səviyyələri ilə uçmaq üçün kifayət qədər sürətli deyil. Dağ ərazisi ilə fasiləsiz yüksək hündürlükdə ağır yük uçuşları həyata keçirə bilmir. Xüsusilə mühərrikin uçuş saatı bu təyyarənin korpusu üçün nəzərdə tutulan 10.000 uçuş saatindən xeyli yuxarıdır. Avionikası olmayan köhnə və etibarsız helikopterə sərnişin mindirmək faciəvi səhlənkarlıqdır, deyə məlumatda bildirilir. Qeyd edək ki, İran prezidenti İbrahim Rəisi, Xarici İşlər Naziri Hüseyin Əmir Abdullahiyan, Təbrizin İmam Cüməsi Ayətullah Əl-Haşim, Şərq Azərbaycan vilayətinin valisi Malik Rəhməti 19 mayda Şərq Azərbaycan vilayətində baş verən helikopter qəzasında həlak olub.